Zaqatala polisi Zaqatala və Bakıda silsilə uğurluq etmiş şəxsləri saxlayıb. Sabah Azərbaycana yaz gəlir. Şamax Astrofizika Rəsədxanası yazın ölkəmizə gəldiyi dəqiq vaxtı açıqladı. Bu zaman günəş göyün cənub yarım kürəsindən şimal yarım kürəsinə keçir. Akta monitorinqlərə davam edir. Şəkidə bitki və bitkiçilik məhsullarında fitosanitar müşahidələr aparılır. Ölkə gəncləri Şəhidimiz kampaniyası başlatdı. Gənclər aprel döyüşlərində şəhid olan soydaşlarımızın ailələrinə dəstəklərini nümayiş etdirdilər. Zaqatala polisi Zaqatala və Bakıda silsilə uğurluq etmiş keçmiş məhkumları saxlayıb. Zaqatala rayonu Aşağı Tala kənd sakini Abdullah Dilbazov yaşadığı evin həyətiyanı sahəsindəki 6 kisə fındıq ləpəsi və 1 kisə fındığın oğurlanması barədə Zaqatala rayon polis şöbəsinə müraciət edib. Müraciət əsasında keçirilmiş əməliyyat zamanı Abdullah Dilbazova məxsus emal müəssisəsindən fındıq ləpəsi və fındığın elə onun həmkəndlisi əvvəllər cinayət məcəlləsinin müxtəlif maddələri ilə məhkum olunmuş Məhəmməd Mamayev tərəfindən oğurlanmış. Müəyyən edilib. Keçirilmiş tədbir nəticəsində Məhəmməd Mamayev tutularaq istintaqa təhvil verilib. İlkin istintaq zamanı məlum olub ki, o, Bakı şəhəri Binəqədi rayonu ərazisindən müxtəlif şəxslərə məxsus 3 ədəd avtomobil oğurlayıb. Məhəmməd Mamayev cinayət əməllərini Cəbrayıl rayon sakini Nazar Həsənzadə ilə birlikdə törətdiklərini etiraf edib. Nazar Həsənzadə Bakı şəhərində saxlanılaraq Zaqatala rayon polis şöbəsində istintaqa təhvil verilib. 18.03.2019-cu il tarixdə Zaqatala rayon polis şöbəsinin əməkdaşları tərəfindən Nazar Həsənzadə Bakı şəhərində tutularaq Zaqatala rayon polis şöbəsinə gətirilmiş və o Məhəmməd Mamayev ilə birlikdə törətdiyi cinayətləri etiraf etmişdir. Həmin şəxslər şübhəli şəxs qismində tutulmuşdur. Hal-hazırda cinayət üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi bitki və bitkiçilik məhsullarında fitosanitar müşahidələri davam etdirir. Növbəti belə monitorinq Şəkidə baş tutub. Agentliyin Şəki regional bölməsinin bitki sağlamlığı və fitosanitar nəzarəti sektorunun əməkdaşları rayonda yerləşən istixanalarda bitkiçilik məhsullarına baxış keçirib, laborator müayinələr üçün nümunələr götürüblər. Bugünkü monitorinqimizdə əsas məqsəd həm istixanada fitosanitar vəziyyətini qiymətləndirməkdir, istixanada bütün zərərli orqanizmləri aşkar etməkdir tərəfimizdən. Müşahidələr aparılır, hansı zərərli orqanizm ola bilər, xəstəlik də ola bilər. Yəni onlara qarşı müşahidələr aparılır və zərərli orqanizmə uyğun olaraq da mübarizə tədbirləri seçilir. Laboratoriyada tədqiq sınaq nəticələrinə əsasən məhsulların qiymətləndirilməsi aparılır. Reqlamentin pozulması halları aşkar edilərsə, məhsul istehsalçılarına xəbərdarlıq olunur, metodiki dəstək verilir. Düzgün qaydada qidalanma üçün reseptlərə uyğun şəkildə aparılır. Burada hər bir şeyin analiz nəticəsində yoxlanır, hər bir şeyin dəqiqliyi ilə yoxlanır. Qidalarda elə gübrələrdə elə istifadə eləmək lazımdır ki, insan sağlamlığına ziyanın təsiri olmasın. Buna görə də düzgün nəticə alırıq. Qida Təhlükəsizliyi Agentliyindən də bizdən götürən nümunələri göstəricilər, qəşəng göstəricilər müşahidə olunur. Elə sahənin özündə hazır məhsuldan nümunələr götürdük və nitrat tester cihazı ilə test etdik ki, hansı ki məhsulda nitratların icazə verilən miqdarını müəyyənləşdirmək üçün. Və nəticələr çox qənaət bəxşdir. Demək olar ki, bütün test etdiyimiz hazır məhsullarda nitratların norması icazə verilən həddən yüksək olmamışdır. Agrokimyəvi maddələrin yüksək normada istifadəsi zamanı məhsulda nitratların miqdarı artıq toplanır. Orqanizmə daxil olan nitratlar və nitritlər qanda hemoqlobinlə birləşərək methemoqlobin adlanan davamlı birləşmə əmələ gətirir. Methemoqlobinin miqdarının qanda 50% keçməsi isə ölümlə nəticələnir. Əlamətlər də budur ki, xəstəliyin ürək bulanmasıdır, baş gicəllənməsidir, huşun itirilməsidir. Yəni belə bir böyük fəsadlara gətirib çıxarır. Ona görə də pestisidləri tətbiq etdikdə onların tətbiqi reqlamentinə güclü şəkildə əməl etmək lazımdır ki, məhsulda
qalıq miqdarı verməsin. Eyni zamanda biz pestisidlərin reqlamentinə düzgün əməl etməklə insan sağlamlığını qorumuş oluruq. Qeyd edək ki, belə monitorinqlərdə əsas məqsəd dövlət qeydiyyatından keçməyən, vaxtı ötmüş preparatları aşkar etmək və belə hallar müəyyən edildikdə qanunvericiliyin təlibinə uyğun tədbirləri həyata keçirməkdir. Hal-hazırki nəticəyə görə isə aparılan monitorinqlər zamanı hazır məhsullardan nitratların, pestisidlərin və ağır metalların qalıq miqdarının norması icazə verilən həddən yüksək olmayıb. Pərvanə Mustafayeva, Səbuhi Sadiq, Təbriz Zəkəriyyəbəyli, Şəki. Azərbaycanda Novruz bayramı qeyd olunur. Bu münasibətlə Qəbələdə də el şənlikləri keçirilib. Bayram şənliyi tonqala od vurmaqla start götürüb. Meydana girən kösü ilə keçəl duzlu məzəli söhbətləri ilə iştirakçıları güldürüb əyləndiriblər. Bir tərəfdə cəhrədə yun əyrən xanımlar, digər tərəfdə tonqalın ətrafında rəqslər maraqlı görüntülərə səbəb olub. Dədə Qorqudun və Bahar qızın gəlişi bayram şənliyinə xüsusi rəng qatıb. Hər il bu bayrama rayonumuzda da geniş hazırlıq işləri görülür. Bu ildə çərşənbələr yüksək səviyyədə qeyd olunub. Bugün də rayonumuzun kəndlərində, rayon mərkəzində bu bayram qeyd olunur. Oba-oba, kənd bə kənd qeyd edilən Novruz bayramına Oğuz rayonunun əhalisi də qoşulub. Rayon rəhbərliyi, ictimaiyyət nümayəndələri məktəblərin əl işlərinə, rəsm nümunələrindən ibarət sərgiyə baxıblar. Daha sonra meydanda qurulan tonqala od vurmaqla bayram şənliklərinə start verilib. Eyni zamanda rayonda fəaliyyət göstərən folklor ansamblarının ifaları tədbirə rəng qatıb. Daxili İşlər Nazirliyinin müvafiq göstərişinə əsasən dövlət yol polisi bayram günlərində gücləndirilmiş iş rejimində işləyəcək. Şəkidə bayram tədbirlərinin keçirilməsi və tədbirlərin keçiriləcəyi ərazilərdə hərəkətin intensivliyini nəzərə alaraq dövlət yol polisi sürücülərə həmin ərazilərdə diqqətli olmağı tövsiyə edib. Şəhər ərazisində, xüsusilə Mirzə Fətəli Axundov prospektində, Kərvansaray və Xansarayı tarixi abidələrində konsert tədbirləri olacaq. Ona görə də sürücülərə müraciət edirik ki, həmin ərazilərdə nəqliyyat vasitələrindən imkan daxilində az istifadə etsinlər, yol hərəkəti qaydalarına ciddi şəkildə əməl etsinlər ki, xoşa gəlməz hallar, yol nəqliyyat hadisələri baş verməsin. Dövlət yol polisi bayram ərəfəsində bütün yol hərəkəti qayda pozuntularının, xüsusilə də nəqliyyat vasitələrinin sərxoş vəziyyətdə idarə edilməsi hallarının aşkarlanmasına qarşı mübarizə tədbirlərini gücləndirəcəkdir. Bir qrup gənc aprel döyüşlərində qəhrəmancasına şəhid olmuş polkovnik leytenant Raquf Orucovun oğlu Akşin Orucluğunun təşəbbüsü ilə şəhid ailələri ilə həmrəlik kampaniyasına start verib. Şəhidimiz adlanan kampaniyaya gənc könüllülər, Asan, Rib, Bakı şəhər halqası, bir tələbə, aqrar inkişaf könüllüləri və cavan gənclər hərəkatı, Azərbaycan tələbə gənclər təşkilatları ittifaqı və Azərbaycan skautlar assosiasiyasının fəalları qoşulub. Novruz bayramı ərəfəsində gənclər aprel döyüşlərində şəhid olan soydaşlar ımızın ailələrini ziyarət edib, onlarla həm söhbət olub və dəstəklərini nümayiş etdiriblər. Bayram ziyarətində ailələrə həmçinin Novruz sovqatı çatdırılıb. Hamı şəhidlərimizə baş əyir, hörmət eləyir. Böyükdən kiçiyə qədər sağ olsunlar, canları sağ olsun Orxana, başqa şəhidlərə də sayıb tutanlara, qapısını, valideynlərinin qapısını açanlara, könlünü alan bütün gənclərimizə minnətdarım. Allah canlarını sağ eləsin. Bayram münasibəti ilə gənclərimizin bizi yad etmələrini, yad etdiklərinə görə çox sağ ol deyirəm. Bizi dəstəkləyən bütün xalqımıza minnətdarlıq eləyirəm. Kampaniya Azərbaycanın ərazi bütövlüyü uğrunda həlak olmuş şəhidlərimizin xatirəsinin qorunub saxlanılması və şəhid ailələri ilə ölkə gəncliyinin həmrəyliyini nümayiş etdirmək məqsədini daşıyır. Novruz bayramı ərəfəsindəyik. Biz də bu münasibətlə Azərbaycan gənci olaraq və bunu özümüzə bir qürur hissi kimi duraraq, biz də şəhid ailələrimizə bu bayram münasibəti ilə bayram sovqatı gətirməyə özümüzə bir şərəf bildik və onları bu bayram münasibəti ilə təbrik edirik.
Qeyd edək ki, kampaniya bayram günləri ərzində davam edəcək və bu hərəkatda iştirak etmək istəyən gənclər şəhidimiz.az saytına müraciət edə və ya sosial şəbəkələrdə şəhidimiz hashtag-i ilə paylaşımlar edə bilərlər. Kampaniya il boyu müxtəlif tədbir və layihələrlə davam edəcək. Xalqımızın milli bayramı olan Novruz artıq gəlib çatıb. Bəs bu gözəl bayramı harada və necə daha yaxşı keçirmək olar? Bölgələrimiz, otellərimiz bu bayrama necə hazırlaşır? Hər il olduğu kimi bu ildə bölgələrdə yerləşən istirahət zonaları, otellər müştəriləri üçün geniş bayram proqramı hazırlayıb. Cəlb edici şovlarla müştəri cəlb etmək istəyən bu cür istirahət məkanları bir-biri ilə sanki yarışa girib. Milli xüsusiyyətlərimizlə zəngin olan geniş bir proqram hazırlamışıq. Burada istirahat edən qonaqlar bu proqramdan, bu şənliklərdən rahat şəkildə istifadə edə biləcəklər. Müxtəlif əyləncələr, turlar təşkil olunur, oyunlar təşkil olunur ki, çalışmışıq ki, istirahat edənlər üçün bu bayramı keçirmək onlara xoş olsun. Otaqlarımızın, zonalarımızın bir çox hissəsi qabaqcadan bronlanmışdır. Bu yaxın neçə gün ərzində, həm də bir neçə gün tətbiq günü olduğu üçün turist axını çox olduğu gözlənilmiş. Müəyyən bir şov, əyləncə proqramımız olacaq ki, bu xarici turistlər, istəyirli turistlər bayramdan zəv alsınlar. Bəzi istirahət zonalarında milli adət-ənənələrimizi əks etdirən müxtəlif oyunların da təşkil olunması nəzərdə tutulub. Bütün bunlar həm xarici turistlərin, həm də yerli qonaqların diqqətini cəlb etmək məqsədi güdür. Zurna, davul iştirakı ilə müxtəlif əyləncələrimiz var, hər gün yarışmalarımız var, səməni bəzəmə yarışması, yumurta boyama yarışması, şəkər bura hazırlama yarışması, bu tipli yarışmalarımız var və həmin yarışmalarda qalib olan şəxslərdə xüsusi hədiyələrimizə nəzərdə tutulub. Ekspertlər Novruz ərəfəsində ən çox müsəlman ölkələrindən, Pakistandan, İrandan və ərəb ölkələrindən turistlərin gəldiyini bildirirlər. Bundan əlavə turistlərin otellərdən əlavə kənd turizminə maraq göstərməsi də müşahidə olunur. Kənd adət-ənənələrini, kənd şəraitində bayramların qeyd olunması tədbirlərin canlı şahidi olsunlar. Ona görə də kənd evlərində olanlar bu bayram ərəfəsində daha fəallaşmalı, kənd evlərini kirayə verənlər hazırlıq tədbirlərini gücləndirməlidirlər. Təşkil olunan proqramların maraqlı olması ilə yanaşı qiymətlərin də cibə uyğunluğu əsas şərtdir. Bu, həm də ölkəyə gələn turistlərin çoxalmasına təsir edən amildir. Maraqlı adət-ənənələrimizi onlara olduğu kimi göstərə bilsək, onların marağını daha çox çəkə bilərik. Hazırda göstəririk ki, ekvatordur, göy ekvatorudur və ekliptikadır. Günəş və ekvatorun kəsişmə nöqtəsi yaz bərabərliyi nöqtəsindədir. Həmin gün 21 mart saat 05:58-də yerli vaxtla günəş yaz bərabərliyi nöqtəsində olacaq. Azərbaycan Milli Elmlər Akademiyasının Şamaxı Astrofizika Rəsədxanasının məlumatına görə, martın 21-də günəş səmanın cənub yarımkürəsindən şimal yarımkürəsinə keçid edəcək. Bu il yaz fəslinin ölkəmizə girişi 21 mart yerli vaxtla 01:58-də baş verəcək. Bu zaman günəş göyün cənub yarımkürəsindən şimal yarımkürəsinə keçir və yerin şimal yarımkürəsində yaz fəslinin başlanğıcı olur. Həmin anda günəş yaz bərabərliyi nöqtəsində yerləşir və gecə ilə gündüz bərabərləşir. O andan etibarən gündüzlərin vaxtı uzanmağa, gecələr isə qısalmağa doğru, yəni bu proses baş verəcəkdir. Bahar gələndə təbiət canlanır, günlər uzanmağa başlayır, torpaq isinir, ağaclar oyanır. İlk yarpaqlar, çiçəklər təbiəti bəzəyir. Heyvanlar qış yuxusundan ayılır, köçüb getmiş quşlar geri qayıdır. İnsanlar bu zaman əkin-biçinə hazırlaşırlar. Bu səbəbdən ulularımız çox qədim zamanlardan baharın ilk gününü yeni ilin başlanğıcı kimi bayram şənlikləri ilə qarşılayıblar. Həmin ənənə bu gün də davam edir. O ki qaldı ölkəmizə yay fəslinin gəlməsinə. Yay fəslinin Azərbaycana gəlişi 21 iyun yerli vaxtla saat 19:54-də baş verəcək. Qeyd edək ki, bu il Novruz bayramında martın 20-sindən 26-sına dək qeyri iş günü olacaq. Pərvanə Mustafayeva, Cavanşir Seyfəddinoğlu, Şamaxı.
Deməli, mənim zənnimə görə Novruz bayramı ağlım və ruhum bayramıdır. Ona görə ki, bu bayram hardasa kiminsə şəxsi fəaliyyətinin qeydiyyat günü deyil. Bu bayram hardasa hansısa bir tarixi hadisənin, deyək ki, bir xalqın xeyrinə başa çatdığı gün şəklində qeyd olunan bayram da deyil. Bu bayram kainatın bayramıdır. Yəni, Novruz bayramı dəqiq elmi nəticələr baxımından nəzərə alsaq, o zaman baş verir ki, günəş balıq bürcündən qoç bürcünə keçir. O günəşin balıq bürcündən qoç bürcünə keçdiyi anda bütün kainatda, yerdə və göydə yaz, gecə, gündüz bərabərliyi anı yaranır. Tam tarazılıq. Gecənin uzunluğu gündüzün uzunluğuna tam şəkildə bərabər olur və ondan sonra havalarda, belə deyək də, yaz ovqatı, yaz həvəsi və yaz nəfəsi əmələ gəlir. İndi deyək ki, məsələn, mənim tanıdığım yaşlı adamlar mənim uşaqlıq illərimdə deyərdilər ki, bəs Novruz bayramında dağlar, daşlar dilə gəlir, oxuyur, sular Allaha dua eləyir, nə bilim, ağaclar əyilir Allaha o bahar küləklərinin təsiri ilə yerə əyilib, sanki səmaya belə, necə deyərlər, əl açır, səcdə eləyirlər və doğrudan da baxırsan ki, bu qədər dəqiqliklə kainatın özünün qəbul elədiyi və belə deyək ki, il ərzində iqlimin, havanın, fəslin dəyişməsinə gətirib çıxaran bir an, yəni yaz, gecə, gündüz bərabərliyi anı Novruz bayramının başlanğıcını xəbər verir. Buna görə də qədim dövrlərdə insanlar, hardasa belə deyək ki, İndi biz deyək ki, haradasa müəyyən mənədə Avropa tarix şünaslığına əsaslanırıq. Deyirik ki, nə bilim, Misirdə var idi ölən və dirilən Allah. Nə bilim, yaz gəlirdi, dirilirdi. Nə bilim, qış gəlirdi, bu Allah ölürdü, o siriz. Elə, amma bilirsiniz də, bütün Türk xalqlarında bir Xızır İlyas deyilən mifik obrazı var. Bu Xızır İlyas məhz elə baharın nə idir? Simvoludur. Ki, o yaz, gecə, gündüz bərabərliyi anında insanlara sanki yeni dünyanın, yeni havanın gəlməsini xəbər verən, belə deyək də, indi bugünkü anlam baxımından götürsək, peyğəmbərlərdən biridir. Buna bəzən də, məsələn, Türk aləmində Xızır İlyas bayramı deyirlər. İndi Türk, məsələn, dastanlarında, deyək ki, Ərqənəkonda deyirlər ki, məsələn, artıq insanlar artmışdılar, çoxalmışdılar, bunlara sanki olduqları yer darlıq eləyirdi. Onlar haradasa o darsaldan çıxmaq istəyirdilər və darsaldan çıxarkən onlara bozqurt yol göstərsə də həmənki ərəfə yaz, gecə, gündüz bərabərliyi anına müvafiq gəlirdi. Yəni, bahar fəslində baş vermiş bir an idi. Yəni, Türkün çətinlikdən, darısqallıqdan qurtardığı an. Yaz, gecə, gündüz bərabərliyi anı. Bu barədə hardasa Qur'an-ı Kerimin surələrində də belə deyək ki, müəyyən işarələr vardır. Digər bir tərəfdən bildiyiniz kimi bizim Azərbaycan xalqı tarixən kəsişən, bəzən paralel gedən, bəzən sinkretik halda mövcud olan sivilizasiyaların qovşağında yaşayan və gəlib bugünkü günə çatan bir xalqdır. Hardasa bizim tariximizdə bilirsiniz ki, atəşpərəstlik də olub, zərdüştülük də olub və bu atəşpərəstlərin, zərdüştülərin müqəddəs kitabı olan Avestanın özündə də bildiyiniz kimi ilin başlanğıcı belə deyək, yaz, gecə, gündüz bərabərliyi anından hesablanmağa başlamışdı. Buna görə də iki Avesta təqvimi mövcud olmuşdur. Bunlardan birisi qədim Avesta təqvimi olub, orada hardasa bir ayın uzunluğu 30 gün götürülüb, sonra buna bir 6 gün əlavə olunub.
Mesela ben fikirleşirim ki, indi adamların bir boz ay dediği ay var. O boz ayın haradasa mənşeyi orada hesaplamada olan o kəsirdən əmələ gəlir. O 6 gündən ortaya çıxan bir məhfumdur mənim düşüncəmə görə. Sonra hayandasa ikinci avesta təqvimi olub, orada da haradasa belə deyək ki, ilin uzunluğunun ölçülməsində tam dəqiqlik təkrar-təkrar deyirəm olmayıb. Haradasa 365 gün olub. 306-ya düşənlərdə, axı 366 gündə, axı bəzi günlər var ki, o şəkildə bu hesablanır ki, gəlsin bərabərlik alınsın. Bu hesabı da yenə də əlavə saatlarla və günlərlə onlar bərpa eləyiblər. Amma haradasa belə deyək, Türk xaqanları ki, dünya səviyyəli imperiyalar yaradıblar. O zaman deyək ki, onlar istər istəməz istəyiblər ki, bu Novruz bayramını rəsmiləşdirsinlər. Bunların içərisində ən çox diqqətə şayan olanı Məlikşah Cəlaləddin Səlcuqidir. Bu Məlikşah Cəlaləddin Səlcuqi bildiyiniz kimi bu Anadolu'nu fəth edən Alp Aslanın oğludur. O 1072-ci ildə hakimiyyət başına gəlib, atasının vəfatından sonra 1092-ci ildə dünyasını dəyişib və haradasa 75 və o digər bir hicri təqvimə əsasən isə 1085-ci illərdə dövrün böyük alimlərini yığıb ətrafına ki, məsələn, deyək ki, haradasa yığıb başına astronomları, riyaziyyatçıları və beləliklə bir təqvim düzəldib. Bu təqvimdə ilin uzunluğu 365 gün, 5 saat, 15 dəqiqə, 49 saniyə, 28 rəbi olub. Fikir verin ha. 1075-ci ildə tərtib edilən təqvimdə olan o uzunluq, o riyazi hesablama bugün də olduğu kimi qalır. Görün bu, bunu nə qədər dəqiq şəkildə hesablatdırıb və tarixdə buna nə deyirlər? Cəlali təqvimi deyirlər. Yəni, istəyirsən riyazi cəhətdən buna yanaş, bu dəqiqdir. İstəyirsən buna bioloji cəhətdən yanaş, bu dəqiqdir. Buna hansı tərəfdən yanaşsan, Noruz bayramı bayramdır. Yəni bunu, məsələn, Yuli Sezarın təqvimini bir dəqiqənin içində ləğv etmək olar. Çünki bu Yuli Sezarın təqvimidir və Yuli Sezarın özündən də qabağa kimlərsə, 100-100 Yuli Sezarı var idi. Elə deyil, amma Noruz təqvimi Noruz təqvimidir. İndi bu Noruz bayramı haradasa belə deyək ki, ruhun bayramıdır. Çünki doğrudan təbiət oyanır. Məsələn, donansın, daha donmur. Deyək ki, məsələn, paltarlarını soyunmuş ağaçların tımırcıqları yavaş-yavaş Novruz ərəfəsində onların ucu ağarır. Hə? Gül qubrundan boylanmağa başlayır. İnsanın biziliyə qanın durulan vaxtıdır. İnsan özünün bədənində neyinir? Qan durulur. Ona görə də bu bayram haradasa belə deyək ki, Şah II Abbasdan sonra müəyyən qədər getsə də sonra təzdən bir də unudulur. Bir də bu bayram yada düşür, dövlət səviyyəsində 1918-ci ildə Azərbaycan belə deyək ki, Cümhuriyyətinin elan edildiyi ərəbədə rəsmiləşdirilir, dövlət səviyyəsini keçirilir. Sonra bilirsiniz ki, bizim tariximizdə bu 1-2 illik dövrə əhatə eləyir. Sonra da yenidən Rus-Bolşevik imperiyası tərəfindən bizim haradasa istiqlaliyyətimizin kölgə altına alınması bizi bu bayramdan uzaq salır. Təzədən bir də Noruz bayramı Azərbaycanda unudulur və təzədən bir də tarix təkərini belə deyək ki, irəliyə, lakin demokratik şəkildə irəliyə fırladığından 1991-ci ildə Azərbaycan yenidən müstəqillik qazanır və yenidən bizim deməli Noruz bayramımız dövlət bayramı statusu alır. Bugünə qədər də bu bayram bizdə böyük təntənə ilə keçirilir. Harda Türk varsa orada bu bayram təntənə ilə keçirilir. Sonra hayandasa bizim Anadolu'da müəyyən bilirsiniz də ərazilər var ki, İraqla, Suriye ilə həmsərhəddir.
və bunlar sırf müsəlman ölkələrdir, ərəb ölkələridir. O hissələrdə Noruz bayramı o qədər də hiss olunmur. Sonra Anadolu bildiyiniz kimi Avropa ölkələri ilə həmsərhəd bir ölkədir. Orada da o qədər hiss olunmur, amma Şərqi Anadolu'da necə ki biz tarixən keçirmişik bu bayramı, indi də o bayram nə edir? Keçirilir. Məsələ, bəzi adamlar var idi ki, deyirdilər ki, bəs Türkiyədə bu bayram keçirilmir. Amma nə qədər ki Amasya var orada, Qars var, Ərdəxan var, aydındır, Van var. Bunların hamısında bunlar nə edir? Noruz bayramı da biz qeyd elədiyimiz şəkildə qeyd olunur. İndi Noruz bayramının xalq arasındakı adı. Buna deyirlər Sultan Noruz. Yəni bayramların şahı, Sultan Noruz. Bu islahdan, yəni Sultan Noruz islahındakı o sultan sözündən deyək ki, bir çox məsələ bayramlarda istifadə olunur. Məsələn, oruçluğu, məsələ Sultan oruçluğu, o Sultan Ramazan, nə bilim, digər bir bayramı Sultan hansısa bir bayram kimi adlandırırlar, amma bu sultanlıq hamıdan daha çox kimlə bərabər işlənirdi? Noruzla bərabər işlənirdi, sonra buna təzə paltar bayramı deyirlər. Çünki adət ənənə belə idi ki, insanlar Noruz bayramında nə giyirdilər? Təzə paltar giyirdilər və aydın məsələdir ki, Allah Taala elə eləsin ki, bizim də xalqımız Noruz bayramında bir qayda olaraq nə edə bilsin? Təzə paltar giyə bilsin, sevinə bilsin, şadlana bilsin. Sonra bu bayramda ənənə belə idi, küsülü qalmaq olmaz. Yəni, deyək ki, küsülü olmuşsansa da barışmaq. Yəni, təbiətin özü kimi təmiz olmaq, saf olmaq, iddiasız olmaq, kiminsə əleyhinə işləməmək, bu əslində həm də humanizm bayramıdır, bu həm də eyni zamanda bayramların ən demokratikidir. Bu demokratiya bu bayramın nüvəsindədir, təbiətindədir. Yəni, hardansa yapışdırılan etiket kimi deyil. Bunun özü təbiətən məsələ belə bir bayramdır ki, orada sevgi var, orada məhəbbət var, orada ünsiyyət var və orada səmimiyyət var. İsmayıllı Heydər Əliyev mərkəzində ölkəmizi tanıyaq layihəsi çərçivəsində 23-26 mart tarixlərində Gəncə, Şəmkir, Göygül, Tovuz, Qazax, Ağstafa rayonlarına səyahət edəcək turaksiyanın iştirakçıları və valideynləri ilə görüş keçirilib. Tədbirdə rayon administrasiyasının rəsmiləri, təhsil işçiləri və ictimaiyyət nümayəndələri iştirak ediblər. Çıxış edənlər Prezident İlham Əliyevin gənclərə diqqət və qayğısından söz açıb, uşaqların yeniyetmə və gənclərin hər tərəfli inkişafına xidmət edən layihələrdən bəhs ediblər. Ölkəmizi tanıyaq turaksiyasının məktəblilərin vətənpərvərlik tərbiyəsi sahəsində əhəmiyyəti, eyni zamanda tariximiz və Respublikamızın sosial-iqtisadi inkişafı baxımından məlumatlandırılmasında əvəzsiz rol olduğu bildirilib. Şamaxı rayon İncəsənət Təhsili Mərkəzində də ölkəmizi tanıyaq layihəsi çərçivəsində Gəncə, Şəmkir, Göygöl, Tovuz, Qazax, Ağstafa istiqamətində yola düşəcək turaksiyanın iştirakçıları və valideynləri ilə görüş keçirilib. Tədbirdə rayon icra hakimiyyəti aparatının rəsmiləri və təhsil işçiləri, Gənclər və İdman İdarəsinin əməkdaşları iştirak edib. Çıxış edənlər Azərbaycanın bir parçası olan Qəbr rayonlarının zəngin tarixi, bu günü barədə geniş bilgilər əldə etməyə imkan verəcək turaksiyanın əhəmiyyətindən, məktəblilərin vətənpərvərlik tərbiyəsindəki rolundan danışıb. Qeyd olunub ki, turaksiya çərçivəsində şagirdlər nəinki ətraflı məlumatlandırılacaq, onların rahat istirahəti üçün də hər cür şərait yaradılacaq. Martın 21-i Şimal-Qərb bölgəsində gözlənilən hava şəraiti açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin məlumatına görə rayonlarda hava əsasən yağmursuz olacaq. Lakin gecə və səhər bəzi yerlərdə yağış yağacağı gözlənilir. Dağlıq ərazilərdə qar yağacağı ehtimalı var.